İndi mən sonra yazıb özümə deyərəm. Dostlar, mandalini qırarkən belə dartmırsınız. Onu burursunuz, belə qırırsınız. Dostlar, mən onu sizə göstərərəm. Baxın bu formada. Mən birini qırım, göstərim. Bəli. Burun. Yiyə bilərsiniz. Validə xan, mandalinizdən götürəcəm. Ey Rəftarə xanım, halal edin. Bir dəfə də səhv desən, döyləsən. Mən niyə Validə xanım deyirəm? Mən özü illərdir, xanımın səhifəsini də izləyirəm. Seçim video, seçim video. Çünki ziyan vururlar.